Tokyo'nun Haneda Havalimanı'nda uçuş edilmez olağında Japonya Hava Yollarına məxsus sərnişin təyyarəsi yanır. Məlumata göre hadisiyə səbəb havalimanına eniş edən təyyarənin sahil mühafizəsinə məxsus hərbi nəqliyyat təyyarəsi ilə toqquşması olub. Hadisə nəticəsində nəqliyyat təyyarəsinin ekipaj üzvlərindən 5 nəfər ölüb. Azı 17 sərnişin isə xəsarət alıb. Yanğının söndürülməsi məqsədiyle əraziyə 100-dən çox yanğın söndürən maşın cəlb edilib. Yanan təyyarənin göyərtəsindəki 379 sərnişin və ekipaj üzvləri 90 saniyə ərzində təxliyə olunub.